Əli təzə qələm tutan, hərfi təzə tanıyan, qarq atasını oturmaq yeri bacaran bu finallarımızın, bu evlatlarımızın bu gün bu coşku ilə bu tədbiri hazırlamaqda onun özü böyük güc sayıb tələb edir. Və bunlar onu bu gün bacardılar. Valla yenə deyirəm, bu evlatlarımızın bu ruhda tərbiyə olunmasında mən müəlliməsi tərəfindən borçluyum. Siz valideyn və biz müəllimlər. Və biz ona görə borçluyuq ki, ən azından bunun hər biri gələcək üçün böyük bir gəlmə olmalı bir əsgər. Biz tarafımızın ərəsi böyük bir Azərbaycan qadınıdır. Biz onları o formada gördük. Allah o təşəkkür balalarımıza da cansal versin. Onları böyüdən valideynlərə təşəkkür edirəm. Çox sağ olun, zəfərimiz davam edir. 8 noyabr Şuşaların işğaldan uzaq azad olduğu gün ahir başqalarında necə ki bizə gövrələr egoistlərdən deyirik, Şuşa sən azadsan. Biz o sözləri işləndə, valla yerə görsün, Ramsəmi deyirəm. İndi yəqin ki, ahir başqalarımız ayın 8-də yenə o sözləri Şuşada səsləndirəcək. Amma eyni ilə biz Azərbaycan olaraq 44 gün İvətən müharibəsinin zəfər gömüzü giyirdik. Əziz xalqımız, əziz valideynlərimiz, millətimiz,